Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Aparıcı jurnalist Kamran Həsənli qatıldığı verilişlərdən birində Azərbaycan televiziyasını sərt tənqid edib. Türkistan Az xəbər verir ki, televiziya kanallarını Azərbaycan tarixinin ən rəzil nümunəsi hesab edən jurnalist sözlərinə belə davam edib. Azərbaycan TV-si bu millətin damarına zəhər vuran bir makinadır. Bu deməkdir ki, bu millət arsız, ədəbsiz olsun, özünə, dilinə nifrət etsin, tarixini bilməsin. TV-lər ancaq bunlara işləyir. Hətta deyərdim ki, müəyyən nailiyyətləri də var. Məsələn, bu yaxınlarda blogger Hüseyn Həsən Bakıda gələndə gənclərin hərəkətləri bunun sübutudur. Həmin gənclərin ata-anaları 100% həmin verilişlərə baxıblar. Mənim dövrümdə SPÇ-nin rəhbəri Eldar Namazov idi. O, Heydər Əliyevin köməkçisi idi. Bilirsiniz ki, Əliyev hər kəsi özünə köməkçi etməzdi. O, çox intellektual, tarixi, siyasi bilgisi yüksək olan dəyərli bir şəxsiyyət idi. Namazovun dövründə Space bir nömrəli kanala çevrilmişdi. İndi hansı kanalda 3-5 peşəkar varsa, hamısı Space-in yetirmələridir.